Əslində təhlilçiyə görərək ki, bütün bu futbolçuların ən yaxşı tərəfini və potensialını açan bir insan var. Bu da baş məşqçi Qurban Qurbanovdur. Siz elə gəlmir ki, bu gedişlə onun da Azərbaycan futboluna, yəni Avropa futboluna gedişi mümkün ola bilər. Bu zaman Azərbaycan futbolunun işi çətin olacaq. Çünki hal-hazırda futbolumuzu hardasa Qarabağ saxlayır. Mən düşünmürəm ki, Qurban Qurbanov hansısa təklifə razılıq versin. Hətta bildiyim qədər var belə təkliflərdə. O, inanmıram ki, Qarabağı indi yarı yolda qoyub. Düşünürsünüz ki, məsələn, Benfica, Porto təklif gəlsə, Sərfəyə təklif getməz? O adlar hələ heç nə demir axı. Bəlkə elə Qarabağ da sabah gəlib o səviyyə çatacaq. Bəlkə ona görə də deyirəm, Qurban Qurbanova başladığı işi davam etdirir və yəqin ki, uğurla davam etdirəcək. Amma mən bildiyim qədərindən Qurban Qurbanovun son müsahibələrindən birinə qulaq asmışdım. Sanki belə sezdim ki, uzun müddət məşqçi kimi artıq çalışmaq fikri yoxdur. Yəni, harcısa belə deyə bir 4-5 ildə bəlkə işləyəndən sonra, bilmirəm, funksiyonel kimi çalışmaq istəyəcək, məsələn, futboldan gedəcək, bilmirəm. Amma yəni, mən çox istərdim ki, yəni mən də getməni istəməzdim. Çünki o Qarabağda fərqli bir sistem qurub. Bizim həm futbol mentalitetini, həm bizim xalqın mentalitetini, hamısının vəhdət şəklində birləşdi bir komanda qurub. Məsələn, başqa komandaya geçsə, bəlkə də o sistem alınmaz, bilmirəm, nədərcə risk olardı. Yəni, o adam Qarabağda Azərbaycan futbolçu ideal bir model qurub. Mən düşünürəm ki, Qurban Qurbanov bundan sonra, bir neçə ildən sonra indi əgər məşqçi kimi artıq işləmək istəməsə, yəni bir futbol funksiyonları kimi, idarə etsin kimi biz onu mütləq şəkildə yararlanmaq lazımdır. Yəni, bugün bizim futbol hansı vəziyyətdədir, futbol idarəçimiz hansı çox bərbat vəziyyətdədir. Ona görə bugün Qurban Qurbanov tək məşqçi kimi yox, həmin bütün bir etiraf edir ki, Qarabağda bugün baş məşqçi kimi adı geçsə də, bütün o maliyyədən başqa bütün sistemi o idarə edir. Bütün o futbolçuların, belə deyək ki, transferindən tutmuş, onların qidalanması, rejiminə, yəni belə bir sistem qurub orada. Yəni, o sistemi mütləq şəkildə biz futbolda genişləndirməliyik, bunu tətbiq edəməliyik, yaymalıyıq. Yəni, Qurban Qurbanov da mən düşünürəm ki, bir neçə ilə sonra əgər məşqçilər artıq getməyə qarar versə, futbol funksiyonları kimi çalışsın, onu artıq çəkmədən deyirə belə, AFFA prezidenti kimi biz artıq verir. Hazır AFFA prezidenti olacaq bir adam, yəni başqa axtaracaq bir adam da yox. Yəni, sadəcə təyin etmək lazımdır ora və güvənmək lazımdır, vaxt vermək lazımdır. O sistemi qursa, bizim Qarabağda qurduğu sistemi AFFA prezidenti kimi əgər bizim futbol funksiyonları kimi qursa Azərbaycan futbolunda, düşünürəm ki, yəni bunun Qarabağdakı bu qazanan bu nəticələr var ki, onu biz yaxın 5 ildə, 6 ildə təqiq vaxtı məsələtini Azərbaycan futbolunda görə bilərik. Yəni, mən Qurban Qurbanovla bağlı demək istədiklərimi, görmək istədiklərimi budur, fikirlərim budur.